Aşıq Ələsgər, telli. Şahmar zülflərini görəndən bəri dərdim artıb dönüb ümmana telli. Ay kimi şox salıb ayna qabağın, çoxların eyləyib divanə telli. Görən mail olur hər nizamına, neçə pərvanələr yanır şamına, yaraşır libasın gül əndamına. Mən deyirəm mərdi mərdanə telli. Yaradan pozmasın bu növrağını, başatan yandırsın şam çırağını. Ala gözlərini, gül yanağını, tərsa görsə gələr imana telli. Ağ puxağın işıqlıdır büllurdan, ləblərin innabı dəhanın dürdan. Yaradan xəlq edib bir qətrə nurdan, düşübsən ellərə nişana telli. Ələsgərəm şad olmadım dünyada, səni gördüm dərdim oldu ziyada. Üzün bəri döndər ay mələkzada, səni ant verirəm peymana telli.